İşğalçı Rus ordusunun Xerson istiqamətində əsir düşən əskərinin telefonundan olan görüntülər yayılıb. Telegram kanallarında yayılan kadrlardan göründüyü kimi, yaralı düşmən əskəri Xerson istiqamətində Ukrayna ordusunun bütün mümkün silahlardan, o cümlədən artilleriya və aviasiyadan istifadə edərək Rusların mövqeyini atəşə tutduğunu deyir. Son məlumatlara görə, Ukrayna ordusu Xerson istiqamətində işğalçı ordunun müdafiə xəttini yarıb və Qondarma Donetsk Respublikasının 109-cu alayı geri çəkilib. Alaya kömək üçün göndərilən desantçılar isə döyüş mövqelərini tərk edərək qaçıblar. Qrupa qarətsə всё, что только можно. Прорвали первую линию обороны. Перед танков, авиации, артиллерии. 29 августа, да?